Bak bu yukarı üstüdür. Tovuz rayonu yukarı üstü kəndidir. Tovuz rayonunda en büyük kentlerden biridir. O kəndin büyüklüğüne bakmayarak evveler bir əziyyət çekirdik burada. Burada heç bir şey olmamışdı. Cemaatin kuvvetinden bir balaca körpü düzeltmişdik. O da cemaati qani eləmirdi. Sağ olsunlar. Prezidentimiz sağ olsun. Prezidentimizin sayesinde, bu rehberlerin sayesinde sağ olsunlar. Bak belə şey, bu şekilde bize körpü tiktiler, düzelttiler, verdiler. Bir de burada her bir zahmeti olan işçilerin hamısına minnettarımızı bildiririk. Tovuz rayonunun Ağdam yuxarı üçüzlü iki kəndi birləşdirir. Çox həm də strateji əhəmiyyətli bir körpüdür. Oktyabr ayının 11-də iki növbəli işin tezləşdirmək üçün iki növbəli iş təşkil olunmuşdu. Tez bir vaxtda tikilməsi üçün. Körpünün uzunluğu 45 vaqon metr, eni 4.5 metr. Dayaqlar qazma üsulundan sıvaylarla 10 metr dərinliyində dayaqlardır. Daşdıq idi, yermək olmurdu. Pis günlərdir yolumuz, paça olurdu, ayağımız, şalvarımız. İndi yaxacağız, sağ olun. Çok sevinirik ki, Qurayın Məllim Atasından Arif Əviyə qəni rəhmət eləsin. Bizim kənddə əvvəllərdən də olduğu kimi, indi də su problemimiz həmişə olubdur. İçməli su problemimiz, su varma su problemimiz həmişə olub. Raf Arifoğlunun təşəbbüsünlə Toz çay ərazisində, çay vadisində artizan vuruldu və rayon rəhbərliyinin iştirakı ilə, onların maliyyə dəstəyi ilə o su çəkildi kəndin içinə. İndi hal-hazırda o sudan haradasa 60-70 ailə istifadə edir və su varma suyu kimi də istifadə olunur. Əsas içməli su kimi istifadə olunur. Yenə də Rahat bəyin təşəbbüsünlə kəndimizin ərazi içində kənd ara yolu olaraq 3 kilometr asfalt yol çəkildi. Çay, Toz çayının üzərindən böyük körpü salındı. 45 metr uzunluğunda 3 aşırım yol salınıbdı, körpü salınıbdı. Deməli, Ağdam kəndinin öyüsüzlü kəndi asfalt yoldan bir-birinə birləşdirilib, həm də o strateji yol kimi, hərbi yol kimi hərbi işlərdə istifadə eləmək üçün yararlı yoldur. Əladır, çox bərbət vəziyyət idi, sağ olsunlar, gözəl düzəldiblər. Çox razıyıq. Əvvəl necə keçirdiniz burada? Əvvəl çox çətinliklə keçirdik. Çaydan su gələndə heç keçə də bilmirdik. Amma indi sağ olsunlar, çox rahat, qəşək, gözəl. Bu kəndin tarixində bu yol daimidir. Lakin yol o qədər bərbat bir vəziyyətdə idi ki, müxtəlif vaxtlarda elə sel daş gələndə, yağanlıq olanda hətta qəbirsanlığımız da bu üzdədir. O qəbirsanlıq istiqamətində getmək həddindən artıq çətin idi. Bizim kənddə də yuxarı üçlü kəndini qonşu kəndlərlə birləşdirən strateji əhəmiyyətli yol çəkilişinin aparılması məsələsini rəhbərlik tərəfindən qaldırıldıqdan sonra qısa bir müddətdə başçımızın yüksək diqqəti nəticəsində bu hərbi xarakter məqsədli yolun çəkilişi başa çatmış və xalqımızın istifadəsinə verilmişdir.
Buranın her bir sizinə təşəkkür edirik. Çox sağ olsunlar. Bizə çox kömək oldu bu yol. Xəstəmiz olanda çox vaxt itirirdi. 5 dəqiqə Allah'a şükür gedib gəlir rayona. Yaxşıdır, hər şey yaxşıdır. Çox minnətdarım.